Salam əziz şagirdlər və video izləyən valideynlər. Hər birinizi xoş gördüm kanalımda. Bugün yenə 5-ci sinif Azərbaycan dili dərsliyinin 2-ci hissəsindəki tapşırıqları sizdən həll etməyə davam edirik. Gəlin başlayaq. Artıq səhvə 12-dəyik. Bugünkü dərsimizin adı əlvida bilmirəm. Bir tapşırığında deyir ki, xarakterinizdəki hansı cəhətləri dəyişmək istərsiniz? Səbəbini izah edin. Uşaqlar, bu sizə vallahi misaldır. Ona görə də bu sualı siz özünüz izah edəcəksiniz. Əlvida bilmirəm. Gəlin mətnimizi oxuyaq. Bizə dərs deyən müəllimlər arasında ən çox sevdiyim Günay müəllimdir. Hətta rəfiqələrimdən bir neçəsi onu oxşamağa çalışır. Onun kimi müəllim olmaq istəyir. Günay müəllim hər bir fikri bizə elə tərzdə çatdırır ki, biz dərhal onu anlayır və dediklərini əməl etməyə can atırıq. Budur, ilk dərs günüdür. Səbirsizliklə Azərbaycan dili dərsini gözləyirik. Nəhayət Günay müəllim sinifə daxil olur. Həmişəki kimi üz gözündə səmimiyyət, dodağında təbəssüm. Hamıda xoş-ovqat yaradan təbəssümü heç vaxt simasından əksik olmur. Adama elə gəlir ki, Günay müəllim tamamilə qayğısız həyat sürür. Ancaq yəqin ki, belə ola bilməz. Sadəcə o, qayğılarını qapı arxasına qoyub sinifə daxil olur. Günay müəllim tətil təəssüratlarımızı soruşdu. Onun komplimentləri ürəyimizcə oldu. Oğlanlara böyüdüklərini, qızlara çox gözəl olduqlarını dedi. Sonra dərsin mövzusuna keçdi. Bugünkü dərsimiz sözünə ara verib düşündü. Sonra dedi, bunu sonunda birlikdə müəyyən edərik. İndi isə mən sizə vərəqlər paylayacağam. Orada siz nəyi bacarmıram, nəyi bilmirəm suallarına cavab verməklə ən zəif cəhətlərinizi qeyd edərsiniz. Mən bir xeyli qarşımdakı ağ vərəqə baxıb fikrə daldım. Heç vaxt öz zəif cəhətlərim haqqında düşünməmişdim. Nəhayət birinci cümləmi yazdım. Məsələnin təhlilini qura bilmirəm. Biraz düşündükdən sonra bir-birinin ardınca yazmağa başladım. Sinif qarşısında sərbəst çıxış edə bilmirəm. Küstüyüm rəfiqəmlə barışmaq üçün ilk addımı ata bilmirəm. Aytan kimi rəqs etmək istəyirəm, amma bacarmıram. Artıq səhifənin yarıdan çoxunu yazmışdım. Öz-özümə düşündüm. Mənim nə qədər zəif cəhətim varmış. Başımı qaldıranda gördüm ki, bütün uşaqlar ciddi şəkildə qeyllər aparırlar. Hətta Günay müəllim də nəsə yazırdı. Ayasını bitirib dedi, kifayətdir. Yazınızı imzalamağa ehtiyac yoxdur. Bu sorğu anonim keçirilir. Vərəqləri qatlayın. Ürəyiniz istəsə bir-birinizlə paylaşa bilərsiniz. Sonra vərəqləri bu kutuya atıb deyib, masanın üzərinə bir kutu qoydum. Mən sinifə göz gəzdirdim. Zəif cəhətlərimi kimə etiraf edə bilərdim ki? Elə bu vaxt Günay müəllim mənə yaxınlaşdı və yavaşca dedi. Nigar, yazını mənimlə dəyişmək istəyirsən? Əvvəlcə özümü itirdim. Sonra isə sevinc və qürur hissi keçirdim. Vərəqlərimizi dəyişdik. Sevimli müəllimin yazdıqlarını oxuduqca onu daha yaxından tanımağa başladım. Başladığım elmi işi tamamlaya bilmirəm. Bəzən həftələrlə hatalamaya, baş çəkməyə vaxt tapa bilmirəm. Oğluma erköyü böyüdürəm. Onunla kifayət qədər ciddi rəftar edə bilmirəm. Sinifimin ən qapalı xarakterli uşağı Oqtaydır. Onun qəlbinə yol tapa bilmirəm. Qutuya vərəqi sonuncu atan mən oldum. Gözüm müəllimə sataşdı. Bir-birimizə baxıb gülümsədik. Günay müəllim qutunun ağzını bir dəqiqə uşaqlar. Günay müəllim qutunun ağzını örtüb ayağa qalxdı. Dedi ki, onun arxasınca gedək. Aha uşaqlar. Günay müəllim qutunun ağzını örtüb ayağa qalxdı və dedi ki, onun arxasınca gedək. Hamımız maraq içində məktəbin çıxış qapısına tərəf yollandıq. Müəllim oğlanlardan birini bəy gətirmək üçün təsərrüfat otağına göndərdi. Biz İdman meydançasının yanındakı ağaclığa çatdıq. Müəllim hər tərəfə qol buda qatmış iri gövdəli bir ağacın yanında dayanıb oğlanlara çala qazmağı tapşırdı. Sonra qutunu çalaya qoydu və bizə çalanı doldurmağı tapşırdı. Çox keçmədi ki, bilmirəmlərlə dolu qutumu torpağın altında görünməz oldu. Ətrafa dərin sükut çökdü. Hər kəs yarım saat əvvəl
Qeyd etdiyi zəif cəhətlər haqqında düşünür, sanki ürəyində onlarla vidalaşırdı. Nəhayət Günay müəllim sükutu pozdu. Uşaqlar, bilmirəmlər. Hamımızın dilində var. Evdə də, məktəbdə də bu sözü tez-tez səsləndiririk. Bugün isə biz bilmirəmlərlə vidalaşırıq. İnanıram ki, siz onu bilirəm, bacarıramlarla əvəz edəcəksiniz. Hamı heyranlıqla Günay müəlliməyə baxdı. Günay müəllimə baxdı daha doğrusu. Sinifə qayıtdıqdan sonra Günay müəllim təklif etdi ki, bugünkü dərsin adını müəyyən edək. Müxtəlif təkliflər oldu. Bacarıqsızlığa əlvida, yaşasın bilirəm, əlvida. Bilmirəm. Adı nə olur olsun, bu dərs ömrüm boyu yadımdan çıxmayacaq. Başqa uşaqlara deyə bilmərəm, amma mən bundan sonra bacarmıram sözünü diləmə gətirməyəcəyəm. Bu sözü unutmaq üçün əlimdən gələni edəcəyəm. Rafiq İsmailov. Uşaqlar, komplimentlər var idi mətndəki, müxtəlif komplimentlər dedi. Məsəl üçün, yəni xoş sözlər dedi. Təriflədi, gözəl sözlər dedi, belə. Baxırıq B tapşırıqla. Deyir ki, uşaqlar, anonim sözünü hansı sözlə işlətmək olar? Uşaqlar, ilk öncə anonim nədir onu izahı verək. Anonim müəllifin adı göstərilməyən, gizli saxlanan əsər deməkdir. Biz də burada anonim sir deyə bilmərik, anonim xəyal da deyə bilmərik, anonim məktub deyə bilərik. Və anonim tədbir deyə bilərik. Gizli tədbir falan olmur da. Oxuduğunuz hekayə anonim əsər demək olar. Məcamizə əsaslandırın. Əlbəttə ki, xeyr. Çünki onun müəllifi, bu mətnin müəllifi var. Rafiq İsmailov. Qısacası deyəcəyik ki, bu hekayəyə anonim demək olmaz. Çünki Rafiq İsmailov hekayənin müəllifidir. Bu qədər. Keçici tapşırıqda deyir, Günay müəllimin keçirdiyi dərsi təhlil edin. Bu dərsdə müəllimin məqsədi nə idi? Günay müəllimin məqsədi şagirdləri özlərini daha dərindən tanımaq, zəif cəhətlərini üzə çıxarmaq, onlarda etiraf etmək bacarığını formalaşdırmaq idi. İkinci sualda dərs hansı mərhələlərdən ibarət idi? Günay müəllim qarşısına məqsəd qoymuşdu ki, şagirdlər özlərini daha dəqiq yanaşsınlar, özlərində cəmləşən qüsurları görməyi və aradan qaldırmağı bacarsınlar. Bunun üçün o, əvvəl şagirdləri düşünməyə vadar edir, uşaqlar öz xüsusiyyətlərini analiz edir, zəif cəhətlərini yazırlar. Günay müəllim də özü də bu prosesdə iştirak edir ki, şagirdlər daha səmimi şəkildə düşündüklərini yazsınlar. Sonra isə uşaqlarla birlikdə çala qazaraq zəif cəhətləri qeyd olunduğu vərəqləri bastırırlar. Bu iş uşaqlarda, yəni şagirdlərdə öz qüsurlarına xilas olur. Yəni dərs hansı mərhələlərdən ibarət idi? Qısaca belə deyə bilərik. Üçüncü sualın cavabı, yəni müəllim öz məqsədi çata bildimi? Cavabımızı əsaslandırır. Bəli. Uşaqlar belə deyə bilərik, kitab dilində deməyək, öz dilimizdə yəni, uşaq dilində deyə bilərik ki, uşaqlar, şagirdlər, yəni Nigar və sinif yoldaşları, uşaqlar, öz zəif cəhətlərini yazdılar və qutuya qoydular. Təbii ki, Günay müəllim öz zəif cəhətlərini yazıb qutuya atıb. Sonra isə uşaqlardan danışaq edib. Uşaqlar da özləri zəif cəhətlərini çala qazaraq, çalada bastırırlar, qüsurlardan xilas olmaya çalışırlar. Müəllim də, Günay müəllim də bu çaladı bastıranda öz məktubu da vardı, öz zəif cəhətini yazıb da o da. Və qutunun içində var öz zəif cəhəti. Və qutunu bastırdıqlarına görə bütün uşaqların qüsurlarında müəllimin də qüsuru var. Ona görə uşaqlar qüsurlardan xilas olacaqlarsa, müəllimə də öz qüsurlarından xilas olacaq. Çünki dedi ki, biz bundan sonra bilmirəm sözlə dilimizə gətirməyəcəyik. Ona görə də müəllimə də qüsurundan xilas olub. Yəni öz məqsədinə çata bilib. Belə deyə bilərik. Yəni qısaca deyərik ki, bəli, Günay müəllim öz məqsədinə nail oldu. Bütün uşaqlar öz zəif cəhətlərini aşkara çıxararaq vərəqdə yazırlar. Sonra isə vərəqləri çalada bastırmaqla qüsurlardan xilas olurlar. Beləliklə şagirdlərə həyat dərsi öyrədən Günay müəllimin dərsi uğurlu alındı.
Belə. Nə üçün Günay müəllim sorğunu anonim keçirdi? Çünki uşaqlar soru anonim keçiriləndə insanlar fikirlərini daha rahat, daha açıq şəkildə ifadə edə bilirlər. Günay müəllim də bunu bildiyi üçün belə eləyə bilər. Sonra D tapşırığında deyir ki, mətndə altından xətt çəkilmiş cümlələri bir daha oxuyun, Nigarın keçirdiyi səbəbini izah edin. Baxaq, harda idim. Əvvəlcə özümü itirdim, sonra isə sevinc və qürur hissi keçirdim. Deməli, uşaqlar, Günay müəllimin yazısını dəyişmək üçün Nigarə müraciət edir. Əvvəlcə Nigar qulaqlarına inanmır ki, bir müəllim öz hisslərini şagirdlə bölüşür. Lakin sonra isə özünə ələ alır Nigar. Belə ola bilər ki, müəllimin göstərdiyi səmimi münasibət Nigarı həddən artıq qürurlandırır. Yəni görür ki, bir müəllim şagirdlə öz hisslərini bölüşür. Ona görə də özünə ələ alaraq həddən artıq qürurlanır. Belə ola bilər. Baxırıq 2 2A tapşırığına baxaq. Cümlələrdə davam etdirmək üçün variantlardan birini seçin və seçiminizi şərh etməklə genişləndirin. Deməli, uşaqlar, bu əsər mənim xoşuma gəlir. Çünki A variantı və B variantı var. İkidə də bu əsər xoşuma gəlmədi. Çünki B və A variantı. Xoş olmuşsun valla misaldır. Ona görə də suala siz özünüz cavablandıracaqsınız və niyəsini izah eləyəcəksiniz. Bu qədər. Keçirik B tapşırığına. B tapşırığında deyir ki, sizcə nə üçün müəllim mətni birinci şəxsin dilindən nəql edir? Mətn birinci şəxsin dilindən nəql edəndə, yəni danışılanda daha təsirli, daha inandırıcı ola bilir. Əhvalatın şahidi olan şəxsin onu nəql etməsi isə oxucuda dərin maraq yaradır. Görürsən nə oldu, necə oldu, nətər oldu falan. Baxın qlosariya. Qlosariya deyir ki, təhkiyə bədii əsərdə hadisələri nəql edən nitqi dialoqları deməli uşaqlar bir dəqiqə. Nəql edən nitqi dialoqlara çıxmaqla əsərin bütün mətni. Təhkiyəçi isə əsərdəki hadisələri nəql edən şəxs. Təhkiyə nitqdir, nəql edən nitqdir. Təhkiyəçi isə şəxs, adam. Əsərdə təhkiyəçi, müəllif, yəni üçüncü şəxs və ya obrazlardan biri birinci şəxs ola bilər. Gəlin C tapşırığına baxaq. Deyir, mətni elə nəql edin ki, təhkiyəçi Günay müəllim olsun. Yəni ki, nəql edən şəxs Günay müəllim olsun. Bizə Nigar idi, Günay müəllim eləyəcək. Deyir ki, Günay müəllim sinifə daxil olarkən düşüncələrini təsvir edin. Öz zəif cəhətləri haqqında yazarkən müəllimin keçirdiyi hissləri təsvir edin. Günay müəllim yazısını Nigarla dəyişməsinin səbəbini izah edin. Uşaqlar, qısaca deyərəm mən sizə. Kitabda olduqlarını Nigar danışır. Sadəcə mən onun qısa formasını deyərəm. Kitabda da verildiyi kimi. Gəlin baxın. Hər dəfə sinifə daxil olanda çalışıram ki, uşaqların əhvalı xoş olsun. Sonra mənim nə qədər problemlərim, qayğılarım olsa da şagirdlərim bunu bilməməlidirlər, duymamalıdırlar. Heç bir çətinliyi sinifə gətirmək olmaz. Bu gün ilk dərs günü idi. Və mən şagirdlərimin tətili necə keçirdiklərini soruşdum. Onların ürəkləri açılsın deyə xoş sözlər, komplimentlər dedim. Oğlanlara böyüdüklərini, qızlara çox gözəl olduqlarını dedim. Yeni mövzuya keçəndə dərsin adını elan etmədim. İstədim ki, uşaqları düşündürüb mövzunun adını özləri müəyyən etsinlər. Belə qısaca qurdum uşaqlar. Yəni, belə qısaca deyə bilərik, siz də deyə bilərsiniz. Daha sonra məsələn, uşaqlar, siz öz orada kitabda verilib ki, baxın, məsələn, mən bunu dedim. Siz yerlərdə davam elətdirin. Belə, 3A tapşırığına baxaq. Sizcə hər kəs öz zəif cəhətini etiraf etməyi bacarırmı? Təbii ki də xeyr. Hər kəs etiraf etməyi bacarmır. Bu insanın xarakterindən asılıdır. Məsələn, mən etiraf etməyi bacarmıram.
başlayınızı istəyirəm. Və deyir ki, hansı insanlar xarakterdəki qüsurlardan xilas ola bilərlər? Güclü xarakteri olan insanlardan xilas ola bilərlər. Yalnız iradəli, güclü xarakterə malik olan insanlar öz qüsurlarından xilas olmağı bacarırlar. Qlosariya baxaq. Qlosariyada deyir ki, xarakter insanı obrazı səciyyələndirən xüsusiyyətlərin məcmusudur. Bəd tapşırığında deyir ki, güclü xarakter ifadəsini necə başa düşürsünüz? Oxuduğunuz əsərlərdən güclü xarakteri olan obrazları xatırlayın və fikrinizi əsaslandırın. Güclü xarakter dedikdə uşaqlar uşaqlar deməli dediyim ki, güclü xarakter ifadəsini necə başa düşürsünüz? O deməkdir ki, insanın iradəli, qərarlı, çətinliyə tab gətirən, asanlığa təslim olmayan şəxsiyyətə malik olması deməkdir. Demək, güclü xarakter ifadəsini bu cür başa düşürük. Deyir ki, bəs oxuduğunuz əsərlərdən güclü xarakter olan obrazları xatırlayın deyir və fikrinizə əsaslandırın. Demək, uşaqlar, bu vaxta qədər biz bir çoxlu əsər oxumuşuq. Məsələn, 5-ci sinifdə keçdiklərimizdən deyək, bilirdim ki, Qəhər-Reysən. Orada Abbas var idi, qəhrəman idi, o güclü xarakter idi, məsələn. Siz başqa mətnlərimizin adlarını da sallaya bilərsiniz. Öz düşündüklərinizi söyləyə bilərsiniz, yəni. C tapşırığında deyir ki, müəllimin şəxsiyyət və xarakter mövzusunda söylədiklərini dinləyin. Sizcə müəllim sıfırları artırmaqla daha az xüsusiyyətləri sağlaya bilər? Deməli uşaqlar, belə bir uşaqlar, gəlin yazaq sizə görə. Baxın, buraya bir rəqəm artırırıq. 1. Fərz edək ki, bu bir xarakterdir. Xarakter sahib ola biləcəklərimizin ən dəyərlisidir. İndi isə gəlin birin yanında bir sıfır artıraq. Bu sıfır isə bacarıqdır. Güclü xarakterli insan bacarığın köməyi ilə xarakteridir. Güclü xarakterli insan bacarığın köməyi ilə bu biri onu eləyə bilir. Onu etməyə qadirdir. Birdən də sıfır artıraq. Bu isə təcrübədir. Təcrübə və bacarıq varsa, xarakterdə təcrübə və bacarıq varsa, biri izləmək mümkündür. Bu sıfır istedad, bu sıfır intizam, bu sıfır sevgi adıyla artırmaq olar. İndi isə gəlin bir şeyləyək. Gəlin bu biri buradan silək. Burada bizim bir ən önəmli rəqəbimiz var idi. 1, yəni xarakter. Xarakterimiz yoxdursa, digərlərinin heç bir əhəmiyyəti yoxdur. Bu sıfırlar ifadə etdiyi xüsusiyyət yalnız xarakteri zənginləşdirmək üçün lazımdır. Gördüyünüz kimi uşaqlar bizə ilk öncə xarakter lazımdır. Digərlərinin də əhəmiyyəti olsun. Xarakterimiz yoxdursa, bu sıfırların heç bir əhəmiyyəti yoxdur. Silək, keçək, Ç tapşırığına. Günay müəllim keçdiyi əzdə bilmirəm dərsi ilə müəlliminizin keçdiyi şəxsiyyət və xarakter dərsini müqayisə edin. Hansı oxşar cəhətlər var? Deməli uşaqlar, hər iki tərəfdə müəllimlər şagirdlərə əyani şəkildə dərs keçdilər, onları düşündürə bildilər. Şagirdlər özləri nəticə çıxarmalı öyrəndilər və s. deyə bilir. Yazı tapşırığı var, deyir ki, xarakterimdəki hansı zəif cəhətə əlvidə demək istərdim. Burada plan var, siz oxuyarsınız uşaqlar planı. Deməli deyə bilərik ki, nümunə verək, amma burada mən uşaqlar zəif cəhətlərimi sizə açıqlayacağım təbii ki. Xarakter nədir? Gəlin nümunəmi oxuyum sizin üçün, siz sonra öz istədiyiniz kimi yaza bilərsiniz. Xarakter nədir? Hər hansı bir insanın bütün xüsusiyyətləri birlikdə onu
xarakterini təşkil edir. İnsan xarakterinin həm yaxşı, həm də qüsurlu tərəfləri ola bilər. Elə bir insan yoxdur ki, onun xəssiyyəti, zəif cəhətləri olmasın. Ona görə də hər kəs öz xarakterini möhkəmləndirməyi bacarmalıdır. Bəs bunu necə etmək olar? Xarakteri möhkəmləndirmək üçün insan öz qüsurlarını görməyə, onları heç olmasa özünə etiraf etməyə can atmalıdır. Öz səhvlərini görməyən insan onları düzəltməyə də gücü çatmaz. Bütün insanlar kimi mənim də güclü və zəif cəhətlərim var. Hər işdə yalnız özümə güvənməyim, özünə inam hissi xarakterimin ən güclü cəhətidir. Paxılı isə həqiqətən də mənə tamamilə yaddır. Bunu da mən yaxşı xüsusiyyət kimi dəyərləndirirəm. Mənə görə ikdə zəif cəhətim var. Burada öz zəif cəhətlərimizdən danışırıq. Sonra da deyirik ki, insanın xarakteri mükəmməl olsa da həyatda həmişə uğur qazanır. Heç bir çətinlik onun nailiyyətlərinin qarşısını kəsə bilməz. Mən hələ ki 5-ci sinifdə oxuyuram. Gələcək həyatımla bağlı xeyli arzularım var, məqsədlərim var. Ona görə də qarşısına uğurlarla dolu həyat yaşamaq üçün dediyim qüsurlardan xilas olmağa çalışacağım. İnanıram ki, bunu bacaracağım. Belə bir essay yaza bilərsiniz siz də. Biraz uzun da var olsun. Keçirik səhifə 16-ya. İsim. Gəlin uşaqlar isim dərsimizə başlayaq. Deməli. Biz isim haqqında keçmişik dərslər. Deməli, isim kimdə və hara suallarına cavab verir. Əsas nitq hissəsidir. Yəni, əsas nitq hissələrindən biridir. Yəni, biraz istəyirəm ki, uşaqlara isim haqqında danışaq, biraz daha məlumatlarımız olsun, daha çox məlumatımız olsun. İstəyirəm ki, onlar haqqında sizə məlumat verim. Deməli, uşaqlar. İsim var, toplu isim var, nə bilim ismin məsuliyyətinə görə dəyişməsi isim uzun. İsim haqqında çox uzun dərslər var. Qısacası deyək ki, əşyanın adını bildirən əsas nitq hissəsi isimdir. Kimdə və hara suallarına cavab verən əsas nitq hissələrdən biri isimdir. Bu formada deyə bilərik ki, isim buna deyilir. Suallara cavab verir, əsas nitq hissələrdən biridir. Gəlin 5A tapşırıqda baxaq. Deyir ki, əlvida bilmirəm. Mətndə verilmiş sözləri cədvəl üzrə qruplaşdırın. Aha, deməli. Ay, uşaqlar başlayın bir dəqiqə. Aha, deməli. Bu 1, 2, 3. Deməli uşaqlar üstlərdə belə yazacağım. Məsələn, bu 1 deyə, bu 2 deyə falan. Yaxşı. Getdik. Müəllim kim? 1. Dərs nə? Vərəq nə? Ağaclıq hara? Rəfiqə kim? Fikir nə? Qutu nə? Qürur nə? Qapı nə? Məktəb hara? Uşaqlar kim? Oğlan kim? Belə. Belədir, vermiş isimlər quruluş dövrünü müəyyən edir. Yəni, sayda, düzəltmə, mürəkkəb. Gəlin baxaq. Sayda, düzəltmə, mürəkkəbdir belə. İşarələyəcəyəm, gəlin getdik. Deməli, əhəq saydadır. Meydança düzəltmədir. Baxın, bu arada deyirəm, meydança düzəltmədir. Təbəssüm sadədir. Masa sadədir. Ata, ana mürəkkəbdir. Çəki düzəltmədir. Baxın, çox düzgün sayda saya bilərsiniz. Çəkdir. Tərəzidə çək, nə bilim. Çəkdə, yəni, ümid edirəm, başa düşdünüz. Çəkdən çəki yaradır. Düzəltmədir. Səhifə sadədir. Sonra qolbudaq mürəkkəbdir.
Dostluq, lıq-lıq, luq-luq həmişə düzəltmədir. Dodaq sadədir. Üz-göz mürəkkəbdir. Çıxış düzəltmədir. Çıxdan çıxış yaranır. Kəşfiyyat, kəşfdən kəşfiyyat yaranır. Məsələn, ədəbiyyatda da ədəbdən kitab adı yarandı, ədəbiyyat yarandı. Ona görə də kəşfiyyatda da kəşfiyyat yarandığına görə düzəltmə olur. Sonra torpaq, sadə, görüş, düzəltmə və sükut, sadə. Belə. Daha doğrusu C-də deyir ki, hansı xüsusi isimlərin ilk hərfi kiçik yazılsa ümumi isim kimi qəbul edilə bilər. Çiçək, arzu falan. Gəlin baxaq. Çiçək. Bəli, bu balaca yazılsa, yəni kiçik hərflə yazılsa isim olacaq da, yəni bizə nə deyir? Diqqətlə oxumalıyıq. Xüsusi isimlərin ilk hərfi kiçik yazılsa ümumi isim. İsim. Deməli biz burada məsələn feil kimi, isim kimi, məsələn Yaşar var da burada olmayacaq, onu da deməyində. Biz bunu kiçik yazsaq, Yaşar, yaşamaq mənasında olacaq, feil olacaq. Ona görə də biz məsələn bunu seçməyəcəyik. Bu formata ümidləyirəm ki, başa düşdünüz. Çiçək. Balaca hərflə yazsaq ilk hərfi, kiçik hərflə yazsaq, bəli bu isim kimi qəbul edə biləcək. Ümumi isim kimi. Arzu. Bəli, bu da düzdür. Yaşa dedik ki, xeyr. Ona görə də nişanlamıram. Mehriban. Bu da xeyr. Sifətli, mehriban insan. Necə insan? Məsələn. Bahar. Bəli, bu balaca yazılsa bahar söz. Daha doğrusu adam adıdır. Burada bahar. Fəsil mənasında olacaq. Kiçik yazılsa ona görə bu da doğrudur. Sədaqət. Bəli, bu da isimdir. Reyhan. Bitki mənasında. Anar. Heç bir mənası yoxdur. Başqa. Damla. Bəli. Bu da isimdir. Adam adından yarandı. Gözəl. Gözəl uşaqlar olmayacaq. Çünki gözəl mənzərə məsələn. Necə mənzərə? Gözəl mənzərə. Buna görə də bu da olmur. Nərgiz. Bəli, gül adı. Coşqun. Xeyr, bu da doğru deyil. Mirvari, bəli. Azad. Xeyr, bu da isim deyil. Sevinç. Bəli, qalib. Xeyr. Belə. Uşaqlar, indi isə keçirik Ç tapşırığına. Ç tapşırığında deyir ki, altında xətt çəkilmiş sözlərin sualını və ismin halında işlədiyini müəyyən edin. Uşaqlar, gəlin biz xatırlanma oxuyaq ilk öncə. İsmin halları haqqında məlumat verim. İsmin altı halı var. Allıq hal, yəli hal, yönlü, təsirli, yerli, çıxışlı hal. Allıq halın şəkilçisi yoxdur. Yəli halın ın, in, un, ün. Yönlü halın a, ə, təsirli halın ı, i, u, ü. Yerli halın da, də, çıxışlı halın isə şəkilçisi dan, dən şəkilçisidir. Uşaqlar, allıq halın sualı kim, nə, hara. Yəli halın sualı kimin, nəyin, haranın və nə? Yəli halın şəkilçisi kimə, nəyə, haraya, təsirli halın şəkilçisi kimin, nəyi, haranı və nə sualı? Yerli hal kimdən, nədən, haradan sualına cavab verir. Çıxışlı halsı kimdən, nədən, haradan suallarına cavab verir. Və burada uşaqlar belə nümunə də var. Hallandırır məsələn. Bizə hallandıra bilər kitab, kitabı, kitaba, kitabın, kitabda, kitabdan. Belə 6 dənə halda hallandıra bilərik. Deməli, indi biz Ç tapşırığımızı dedik ki, ismi, sözlərin sualı və ismin hansı halda işlədiyini müəyyən. Uşaqlar, bunu da deyim ki, ismin 6 halı var və bu ismin hallarının sualları, daha doğrusu şəkilçiləri hamısı qrammatik şəkilçilərdir. Heç bir leksik şəkilçisi yoxdur. Hamısı qrammatik şəkilçidir. Bunu da dediyimə görə başlaya bilərik. Deməli uşaqlar, baxaq. Çayda çoxlu balıq var idi. Burada sözümüz çaydadır. Sualı harada?
Yerlik halda halın adını yazacağım uşaqlar. Salın yazmayacağım. Yerlik hal nöqtə. Qısaldılmış forma. Uşaqlar topu mağazadan aldılar. Haradan aldılar? Bu çıxışlı hal. Çıxışlı hal. Kitabın cildi rəngarəng idi. Değil kitabın. Bu yeli hal. Yeli hal. Tamaşa saat 7'də başlayacaq. Nə tamaşa? Adlıq hal. Sonra bu ağacı babam əkib. Nəyi ağacı? Təsirli hal. Təsirlik hal. Sonra aldığım kitabı Gülaya hədiyyə etdim. Kimə? Gülaya. A şəkilsidir, yönlük haldır. Buraya da yönlük hal yaza bilərik də belə. Keçirik deyə tapşırıqda. Deyir ki, bizə çala sözünün ismi müvafiq halında işlətməklə cümlələri tamamlayın. Hər bir cümlədə bu sözün hansı halda olduğunu müəyyənləşdirin. Bu sözün ismi bütün hallarda işlətmək üçün daha 2 cümlə əlavə edin. 4 dənə hal verilir burada. Bizdə 4 hal işletilir. Uşaqların qazdıqları çala hazır oldu. Çalaya hazır oldu. Olmaz. Çala hazır oldu. Ne hazır oldu? Çala. Adlıq hal. Adlıq hal. İkincisində çalaya istifadə edilir. Of daşıyorum. Müəllim qutunu çalaya qoydum. Baxın uşaqlara qısaca çala sözün kökü dostda şəkilsini yazacağım. Ya. Çalaya qoydum. Bu olur yönlük hal. Yönlük hal. Deməli. Bir dəqiqə. Sonra çalaya yönlüyor. Onlar çalanlı. Təsirli hal. Burada uşaqlar deyəcək sizin n şəkilçisi yoxdur. Burada şəkilçidir. N qrammatik daha doğrusu qrammatikdir ama n bitişdirici sabitdir. Onlar çalanı. Bu onlar təsirli hal. Qısaldılmış forması. Boşa düşməyərsiniz deyə. Qısaldılmış formasını yazıram. Qutu çalanın içində. Burada yalan n. Bitişdiricisi de ı. Burada da yel aldadım. Yelik. Burada kısaca yazabilirik bence. Yelik al. Burada yazdım. Çalanın. Böyle. Belki cümle əlavə edin. Məsələn, çala sözü işlədə bilərik. Deməli, düşünək biraz. Deməli, uşaqlar yerli halda da şəkilçisi alanda işlədə bilərik ki, belə söyləyə bilərik. Çalada qalan suyu boşaltdıq deyə bilərik uşaqlar. Çıxışlı halda da dan şəkilçisidir. Bunu da işlədə bilərik ki, çaladan bir düşünək. Birdən bir dovşan qaçıb çıxdı. Bilin. Deməli, çaladan bir dovşan çıxıb qaçdı. Belə deyə bilərik. Evdə deyir xatırlar rubrikasından verilmiş cədvəl nəzərdən keçirin. Mavi rənglə verilmiş bitinci sabitin sözləri artırılması ilə bağlı qaydanı şərh edin. Deməli, uşaqlar, nədir? Sayıyla başlayan sözlər ismin yerli, yönlü, təsirli hallarda işlədikdə sözlə hal şəkilçisi arasında n və yaxud da y şəkil bitişdiricisi daha doğrusu sabiti istifadə olunur. Məsələn, burada verilir buradakı sözü işlədik. Küçə.
Biz deyə bilərik heç. Baxın. Küçə. Küçə. Deyə bilərik. Yolu yal şəkildə artıqda məsəl üçün. Küçə olar, yoxsa küçəyə olar. Yubuşurdu sabitə əlavə edirik. Məsələn, küçəni, küçəyi deyə bilərik, yoxsa küçəni. Belə. Keçiyə tapşırıqda qruplarla işləyir, cümlələrdə fərqləndirilmiş isimlərin qrammatik xüsusiyyətlərini müəyyən edin. Deməli, məsələn, Vasif əldə etdiyi uğura görə sevinir. Vasif xüsusi isimdir, anlıq haldadır, konkretdir, təkdədir, quruluşca sadədir. Belə uşaqlar deyəcəksiniz də uğura. Deyirsiniz ki, uğura nəyə? Yönlü yaldadır. Mücərrəd isimdir, təkdədir, quruluşca sadədir. Sonra deyir ki, yaşadığımız kənd Kürün sahilindədir və mağazadan yeni karandaşlar aldı. Bunlar da uşaqlar siz özünüz qrammatik xüsusiyyətlərinə görə sadalayacaqsınız, müəyyən eləyəcəksiniz. Məsələn, biz birinci qrupa görə elədik. Nümunə eləyirik ki, uşaqlar bütün sualların cavablarını biz özümüz deyə bilmərik. Çünki mən sizə sadəcə kömək edirəm. Siz özünüzdə nəsə qavramalısınız, öyrənməlisiniz. Ona görə də keçirik toplu isimlərə. Toplu isimlər və yaxud topluluq bildirən isimlər var dilimizdə. Bu haqda kitabda balaca bir qayda var. Onu oxuyaq ilk öncə. Elə isimlər var ki, cəm şəkilçisi varlar qəbul etmədən çoxluq bildirir. Məsələn, cəmaət, insanların çoxluğu, ordu, hərbiçilərin çoxluğu və s. Belə isimlər toplu isim adlanır. Toplu isimlərdə də cəm şəkilçisi artırmaq olar. Xalqlar, dəstələr, cəmaət və əhali sözləri cəm şəkilçisi qəbul etmir. Həmçinin ictimaiyyət sözləri. İctimaiyyətlər, cəmaatlar, əhalilər. Nə faydası var? Heç nə. Burada uşaq cəmaət və əhali deyib, ictimaiyyət sözü də yadınızdan çıxar. Deməli, baxaq. Altı A tapşırığında deyir ki, cümlələrin tərkibindəki isimləri seçin. Onlar tək və ya onların təkdə və ya cəmdə işlədildiyi müəyyən edin. Deməli, baxaq. İsimləri seçirsiniz. Şagirdlər, məsələn, burada. İsimləri seçirsiniz, hansı necə dedimsə. Aşağıda biz buradakı isimləri seçəcəyik cümlələrdəki. Və onların, necə deyim, təkdədir, cəmdədir, onlara baxacaq. Deməli, birinci cümlədə. Deməli, burada şairlər, dediyim kimi, bir də tapşırıqlardır. İsim. Hər ikisi cəmdədir. Cəm. Sonra, baxaq, ağacın yarpaqları yamyaşıl idi. Burada ağacın, bir də yarpaqları, burada biri təkdədir, biri cəmdə, yəni ağac təkdədir, yarpaqları cəmdə. Çəmənlikdə kəpənəklər, xalı böcəklər uçuşurdular. Burada isim çəmənlikdə kəpənəklər və böcəklər idi. Çəmənlikdə təkdədir, digərləri isə cəmdədir. Otağa dalan səri meh, xoş ovqat yaratdı. Burada otağa meh, bir də ovqat. Burada hamısı təkdədir. Baxaq B tapşırığında deyir ki, uşaqlar, hansı isimlər cəm şəkilçisi qəbul edə bilmir? Şagird, şagirdlər deyə bilirik, müəllimlik deyə bilmirik, ona görə seçirik, xəyal deyə bilirik, riyaziyyatlar deyə bilmirik, hekayələr deyə bilirik, hərf var da doğrusu. Hərflər deyə bilirik, ustalar deyə bilirik, yarpaqlar deyə bilirik, həkimlik deyə bilmirik, qaymaqlar deyə bilirik, otlar deyə bilirik, sədaqətlər deyə bilmirik, mətinlər deyə bilirik, saadətlər deyə bilmirik, məsuliyyətlər deyə bilmirik, dağlar deyə bilirik, yollar deyə bilirik, ağaclar deyə bilirik. Demək uşaqlar burada müəllimlik, riyaziyyat, həkimlik, sədaqət, saadət, məsuliyyət sözlərini deyə bilmirik. Yəni şəkilçisi qəbul edə bilmir.
Verilmiş cümlələrdə hansı isimlər cəm şəkilçisi qəbul etməsə də çoxluq bildirir? İlxıda bir-birinə gözəl atlar var idi. Burada uşaqlar. Biri İlxı. İlxı at sürüsü. Belə deyirlər. Çoban sürünü yaylağa apardı. Sürü burada çoxlu qoyunların olduğu yer, ilərlə falan ola bilər. Daha doğrusu naxır dinləyələrin olduğu yer. Sonra el bir olsa dağ oynadar yerində. Burada el bir sürü insan deyə bilər ki, düşmən qoşunu geri çəkməyə başladı. Burada da qoşulu. Yadda saxlanın, oxuduğu bir daha göstərirəm istəyən oxuya bilər. Keçirik iki tapşırıqla. Cərgələrdəki toplu ismi müəyyən edin. Kitab, şagird, xalq, çanta. Xalq toplu isimdir. Əhali, usta, mahnı, həkim. Burada əhali, çünki biz dedik ki, əhali söz, cəmaət, əhali, ictimai sözləri cəm şəkilçisi qəbul etmir. Xalq da burada həmçinin çoxlu insan deməkdir, əhali də burada çoxlu insan deməkdir. Və üçüncüsü də qələmli bir şey, məşəl, naxır. Çoxlu nələr olar? Deməli, bir xalq, iki əhali, üç naxır. Deməli, deyə baxaq, uyğunluğu müəyyən edin. İnək, naxır. Qarışqa biraz sizi çaşdıra bilər. Koloniya. İlk dəfə dəyişdirsin. Mən də ilk dəfə dəyişdirəm. Qoyun, sürü, at, ilxı. Deməli, burada hamısı çoxluq bildirirsə, burada hamısı təkdədir, burada hamısı cəmdədirsə, qarışqalar da çoxluq koloniyayı bildirir. Deməli, belə. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun. Yeni dərs videolarımda görüşmək üzrə. Kanalıma abunə olub videomu bəyənməyi unutmayın. Videom haqqında nə düşünürsünüzsə yorumlarda bildirməyi unutmayın. Sizlərin hamınızı çox sevirəm. Hələlik.